Azərbaycanın dəmir yolu işçiləri peşə bayramlarını qeyd edirlər. Bu münasibətlə dəmir yolçular Fəxrəxiyəbanda Milli Lider Heydər Əliyevin məzarını ziyarət ediblər. Azərbaycan Dəmir Yolları Qapalı Səmdar Cəmiyyətinin kollektivi Şəhidlər Xiyabanını da ziyarət edərək müstəqilliyimiz uğrunda canlarını qurban verən vətən oğullarının xatirəsini anıblar. Azərbaycanda dəmir yolu nəqliyyatının əsası 1880-ci ildə oktyobrun 13-də Bakı-Sabunçu-Suroxanx xəttinin istifadəyə verilməsi ilə qoyulub. Prezident İlham Əliyevin 2005-ci ildə imzaladığı Sərəncam əsasən həmin gün Dəmir yolu işçilərinin peşə bayramı günü elan olunub. Dəmir yolu işçiləri 136 illiklərini yeni layihələrlə qeyd edirlər. Görülən işlərlə bağlı açıqlama verən Azərbaycan Dəmir Yolları Qapalı Səmrəd cəmiyyətinin sədri Cavid Qurbanov bildirib ki, Bakı-Sumqayıt dəmir yolu əsaslı təmir olunaraq istismara verilib. Hər gün bu yolla 4000 sər üçün daşınır. Bunun davamı olaraq Bakı dairəvi yolunun təmirinə başlanılıb. Hazırda Bakı Dəmir yolu vağzalının binasında aparılan tikinti yenidən qurma işləri davam edir. Cavid Qurbanovun sözlərinə görə indiyə də ölkə Əslində 200 kilometrlik dəmir yol xətti yenilənib. Bu istiqamətdə işlər davam etdirilir və bunun nəticəsində gələn ilin sonunadək Gəncəyədək sürətin saatda 100 kilometrə çatdırılması nəzərdə tutulur. Hazırda əsas diqqət Astara-Astara dəmir yolunun çəkilməsinə yönəldilib. Astarada 8.3 kilometr yolumuzun tikintisini başa çatdırmışıq. Körpünün tikintisi başa çatıb. Demək olar ki, başa çatıb. İnşallah biz 1 ayda Uzaqbaşı 1 ay yarımdan sonra sizlə bərabər, e, demək, e, yəqin ki, o körpünün açılışını qeyd edəcək. Astara, Astara hissəsinin e, açılışını qeyd edəcək. Bu da bizim Yeni Gürcərtməsinə yəqin ki, təkan olacaq. Bakı-Tbilisi-Qars dəmir yol xəttinin çəkilməsi ilə bağlı işlər də davam etdirilir. Yolun Gürcüstan hissəsində işlərin bu il sona çatdırılması nəzərdə tutulur. Körpünün, e, tunelin e, bitməsənə təqribən əl beton işlərinin bitməsinə 50 metrə qalıb. Portal daxilində yer qabağında bütün betonlayma işləri bitib, yol işi tam bitib, artıq yol 3 dəfə sınaqdan keçib. Elektrik işlərində bir bir balaca işlərimiz qalıb və çalışacağıq ilin axırına qədər də onu demək qutaraq Azərbaycan dəmir yolları üçün əsas prioritetlərdən biri də yük daşımadır. Şərq-Qərb nəqliyyat dəhlizi ilə yük daşımasının həcminin artırılması istiqamətində addımlar atılır. Artıq Azərbaycanın yük daşımada digər ölkələrdən asılılığı da aradan qaldırılıb. 3100 ədəd yeni vaqon alıb gətirmişik. Bu da bizim e, qonşu ölkələrdən asılılığımızın qarşısını alıb. Əvvəllər dəmir yolu qonşu ölkələrin e, demək <laughs> qoşul evçələrim vaqon parkının hərəkət hissəsi heyətinin istifadəsindən istifadə etdiyinə görə gününə hər birinə 20 İsveçrə frankı ödəməklə minus balansdadırsa, bu gün artıq biz bu balansı sıfırlamışıq və bəlkə də qabağa keçmişik. Dəmir yolu işçilərinin peşə bayramı münasibətilə Səngəçal istehsalat bazası əsaslı təmirdən sonra istifadəyə verilib. Azərbaycan təmir yollarının əsaslı təmir prosesində istifadə olunan 25 metrlik çərçivələr əsasən bu müəssisədə hazırlanır. Əsaslı təmirdən sonra burada artıq bir deyil, iki baza fəaliyyət göstərir. 1-ci bazada hər biri 400 metr olan 3 yol qəlibi tamamilə sökülüb və əvəzində yeniləri tikilib. Eyni zamanda bu yol qəliblərinin hər biri 225 metr uzadılıb və iş həmsalının artırılmasına şərait yaradılıb. Yeni tikilən 2-ci bazada eyni mürəkkəbliklərlə müşahidə olunan iş prosesi də Onda ikisi 625 metr, biri 705 metr olmaqla 3 yol qəlbinin tikintisi ilə başa çatıb. Bütövlükdə baza daxilində 7 kilometrdən artıq yol yenilənib. Bu da onu göstərir ki, Səngəçal istehsalat bazalarında 1 ay ərzində 60-65 kilometrlik yol çərçivəsi tikib hazırlamaq mümkün olacaq.